Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün əsas siyasi xəbərlərini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. İyunun 28-də Avropa Şurasının Azərbaycan üzrə yeni həmməruzətçisi təyin olunacaq. Avropa Şurası Parlament Assambleyasının Monitoring Komitəsinin iclasında Azərbaycan üzrə həmməruzətçi Sezar Florin Preda'nın yerinə təyinat olacaq. İclas iyunun 28-də Avropa Şurası Parlament Assambleyasının iyunun 25-29-da keçiriləcək yay sessiyası çərçivəsində baş tutacaq. Monitoring Komitəsinin iyunun 26-da keçiriləcək iclasında isə Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Səməd Seyidovun yerinə qurumun Serbiya üzrə həmməruzətçisi təyin olunacaq. Bugün Trans Anadolu boru qaz kəmərinin açılış mərasimi baş tutub. Dünən Trans Anadolu qaz kəmərinin faza 0 layihəsi istifadəyə verilib. Faza 0 layihəsinin uzunluğu 1340 km təşkil edir. Yunanistan sərhəddinə qədər 500 km sahə başa çatdırılmalıdır. Bu sahə faza 1 sahəsi gələn il istifadəyə veriləcək. Dövlət Gömrük Komitəsi struktur dəyişikliklərini hazırlaşır. Dövlət Gömrük Komitəsi struktur dəyişikliyinə hazırlaşır. Bunu Dövlət Gömrük Komitəsinin hüquqi təminat şöbəsinin rəisi Sənan Muxtarov bildirib. Onun sözlərinə görə, komitə mütəmadi olaraq fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı tədbirlər həyata keçirir. Hazırda Dövlət Gömrük Komitəsində növbəti struktur dəyişikliyi ilə bağlı tədbirlər hazırlanır. Bu struktur dəyişikliyi gömrük sahəsində idarə etmə sisteminin təkmilləşdirilməsinə yönələcək deyə Sənan Muxtarov bildirib. Keçək növbəti xəbərimizə. Moskvada Azərbaycana qarşı daha bir erməni təxribatı olub. Dünən Moskvada Azərbaycana qarşı əsassız ərazi iddialarının yer aldığı Şimali Artsaq kitabının rus dilində təqdimatı keçirilib. Etnograf Samvel Karapetyanın müəllifi olduğu kitab Ermənistan Mədəniyyət Nazirliyi və ANİF Fondunun təşkilatçılığı ilə 100 nüsxə ilə rus dilli oxuculara paylanıb. Bu kitab bizim ölkəmiz üçün özünə məxsus silahdır deyə kitabın müəllifi Samvel Karapetyan deyib. Üz qabığında Azərbaycan ərazilərinin də daxil edildiyi təhvir olunmuş xəritə yerləşdirilib. Dəyişdirilən kitabın yaxın aylarda onlayn versiyasının da hazırlanacağı vurgulanıb. Amerika Birləşmiş Ştatları Konqresi Azərbaycana qarşı sanksiyaların tətbiq edilməsini məqbul sayır. Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatı sədri və ABŞ Senatının Mississippi ştatını təmsil edən respublikaçı üzvü Roger Wicker bir neçə ölkə haqqında qalmaqallı qanun layihəsini Konqresə təqdim edib. Qanun layihəsində Türkiyə, Azərbaycan, Qazaxıstan, Tacikistan, Özbəkistan, Türkmənistan və Ukraynada dini azadlıqlara hörmət göstərmədikləri qeyd olunur. Senator bu ölkələrin xüsusi izlənilən ölkələrin siyahısına daxil edilməsini və onlara qarşı sanksiyaların tətbiqini istəyib. Uyker, adı çəkilən ölkələrin dini və digər əsas azadlıqlara hörmət göstərilməsi üzrə ATƏT-in öhdəliklərini yerinə yetirmədiyini iddia edib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.